Axı bu mümkün deyil. Necə ola bilər, atayız oğlunu qaçırsın? Cavid Ruslan anasının icazəsi olmadan aparıb. Məhkəmənin son qərarına qədər uşağın nəzarəti anada olmalıdır. Siz hələ də evlisiniz? Onların boşanma prosesi çərşənbə axşamı baş tutacaq. Deməli, 4 gündən sonra siz uşağınızı görə biləcəksiniz. Biz Cavidin iddialarına qarşı ifadə verəcək şahidlər tapmalıyıq. Hər kəs ondan çəkinir. Bilirəm ki, illərdir siz Cavid gildə işləyirsiniz, amma mən oğlumu itirmək istəmirəm. Başa düşmürəm, mən nə deməliyəm? Mənim yaxşı ana olduğumu deyəcəksiniz. Bu belədir. Может быть, ты немножко повременишь? Ану, мен сені баша түшірем. Беле вазиеттерде бір ана кімі қарар білмек шатынды. Ану, мухарбеде беле қалаба қазанмақ үшін жәрі нәйесе құрбан бересен. Мәхкеме идеясынан имтина еді. Егер елемесен, onlara diyeceğim. İtkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və... Cavid yaxşı atadı. Yaxşı at olmaq hələ yaxşı həyat yoldaşı olmaq demək deyil. Məgər Quran bizə öyrətmir ki, hər zaman həqiqəti demək lazımdır? Я пытаюсь тебе помочь. Не помогай! Хватит мне помогать! Ты не помогаешь!